Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ehtiram Hüseynov istifa verib Bakıdan köstü əməkdar artist Ehtiram Hüseynov Azərbaycan Milli Konservatoriyasındakı işindən ayrılıb. Mətbuat az xəbər verir ki, xanəndə bu barədə evdəkilərə salam verilişində danışıb. Ey Hüseynov bildirib ki, xan kəndidə yaşayır. Qarabağ Universitetinin İncəsənət Fakültəsində dərs deyir, qərar verdim ki, xan kəndiyə gedim. Hamı təəccübləndi və soruşdular ki, Bakıda universitetdə dərs deyirsən, bu qədər işin var, hər şeyi atırsan. Cavab verdim ki, bəli, hər şeyi atıb gedirəm. Ərizəmi yazdım və işdən çıxdım. İndi Xankəndidə universitetdə çalışıram.